Vaşinqtondan efirimizə bağlanan Nemət Tahiroğlu isə Amerika Birləşmiş Ştatlarında Azərbaycan Respublikası prezidenti seçkilərinin yekunları ilə bağlı bizə məlumat verəcək. Nemət, hər vaxtınız xeyir olsun, eşidirik sizin efirdəsiniz. Samirə, əvvəlcə onu deyim ki, Azərbaycan Respublikasının növbədən kənar prezident seçkilərində Amerika Birləşmiş Ştatlarındakı seçki məntəqələrində də yüksək seçici fəallığı müşahidə olundu. Biz Vaşinqtonda Azərbaycan səfirliyində təşkil olunan seçki məntəqəsində prosesi izlədik və çəkilişlər apardıq. Vaşinqtondakı məntəqəyə BMT yanında daimi nümayəndəliyimizin əməkdaşları ilə yanaşı qonşu ölkələrdən Meksika və Kubada fəaliyyət göstərən diplomatik nümayəndəliyimizin əməkdaşları da gələrək səs verdilər. Amerikanın Virginia, Maryland, Philadelphia, Pennsylvania, New York, New Jersey, hətta uzaq Massachusetts kimi ştatlardan gələn seçicilər də çoxluq təşkil edirdi. Bakı vaxtı ilə gecə saat 4-də bitən səs vermənin yekun nəticəsi olaraq Vaşinqtondakı səs vermədə iştirak edən seçicilərin 97,3%-i İlham Əliyevə səs verib. Amerikada daha bir seçki məntəqəsi Los Angeles-dəki Azərbaycan Baş Konsulluğunda fəaliyyət göstərdi. Burada da Los Angeles əhatə dairəsində daxil olan fərqli şəhərlərdə daimi və ya müvəqqəti əsasda yaşayan vətəndaşlarımız seçki məntəqəsindən gələrək seçki hüququndan fəal şəkildə istifadə ediblər. Burada isə seçkilərin yekun nəticəsində 96,61% səs çoxluğu ilə İlham Əliyev lider olubdu. Seçkilər Bakı vaxtı ilə ayın 8-də, yəni bu gün səhər saat 7-də yekunlaşdı. Bununla da xarici ölkələrdə növbətənkənar prezident seçkilərinə səs vermək başa çatdı. Bu bir maraqlı faktı da nəzərinizə çatdırım ki, əlamətlər bir hal olub ki, ölkəmizdən kənarda ən son işini yekunlaşdıran seçki məntəqəsi olan Los Angeles-dəki baş konsulluğumuzda protokola görə ən son səs verən vətəndaşımız Qarabağ müharibəsində yüksək şücaət göstərmiş qazimizdir. Amerika Birləşmiş Ştatlarında növbətən kənar prezident seçkilərində səs vermənin yekunları ilə bağlı çatacaqları məlumatlar bu qədər. Söz təkrar sizdədir. Təşəkkür edirəm.